Salam, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birinizi. Bugün çox sadə yuxa tortu hazırlayacağım. İlk öncə kremin hazırlayaq. Qazana 1 stəkan şəkər, 2 xörək qaşığı un və 2 stəkan süd əlavə edirəm. İlk öncə şəkərlə unu yaxşıca qarışdırıram. Sonra süddən az-az əlavə edib qarışdırıram ki, içərisində düyün, topaq qalmasın. Südü əlavə etdim, bir stəkanı yenə qarışdırıram, yaxşıca açıram onu. Daha sonra ikinci stəkanı da əlavə edib, az qatılaşana qədər pişirirəm, çox qatılaşmasın, biraz duru halda olsun, çünki qaldıqca qatılaşacaq. Və pişirdim, hazırladım. Çox qatı alınmır, biraz duru halda alınır. Daha sonra yuxaları hazırlayaq. Qaba 100 qram yağ və 1 xörək qaşığı pişmiş qatılaşdırılmış südü ocağa qoyub əridirəm. Daha sonra başqa bir qaba 2 yumurta əlavə edib onu yaxşı qarışdırıram. Yaxşı qarışdırıram. Daha sonra yarım stəkan şəkər, 1 stəkan ilıq süd əlavə edib bunları yaxşıca həll edirəm. Əritdiyim yağlı pişmiş qatılaşdırılmış südü də qarışıma əlavə edib yaxşıca qarışdırıb açıram. Bir-birinə yedizdirirəm pişmiş qatılaşdırılmış südü. Daha sonra 4 stəkan un əlavə edirəm. 1 çay qaşığı da soda. Soda sevmirsinizsə, 1 çay qaşığı qabartma tozu əlavə edə bilərsiniz. İstəkan-istəkan əlavə edirəm. Birdən-birə unu əlavə etməyin. 1 stəkan əlavə edin, qarışdırın. Unu yedizdirin, daha sonra ikinci, üçüncü, dördüncü stəkanı da əlavə edin. Beşinci stəkanın unun isə yarısı masaya əlavə edin. Beşinci stəkan unun da yarısı masaya əlavə edirəm. Xəmiri unun üzərinə, masanın üzərinə əlavə etdim. Yerdə qalan yarım stəkan unu da xəmirin üzərinə əlavə edirəm ki, əlimə yapışmasın xəmir. Ələ yapışmayan yumuşaq xəmir alınmalıdır, yaymağı da çox rahatdır. Və xəmir hazırdır. Xəmiri 6 hissəyə bölürəm. Böyük kündələr alınır. Daha sonra kündəliyirəm. Kündələr hazırlayıram. Qaba qoyub üzərinə sarafan keçirdirəm ki, üzəri qurumasın. Və heç gözlətmədən yuxaları yaymağa başlayıram. Yuxaları yaydım, çox asan yayılır. Kəsməyin, pişirdikdən sonra kəsərsiniz. Çünki formasını itirə bilər. Pişirdikdən sonra üzərinə bir qapaq qoyub, dairəvi formada kəsirəm. Qıraqdan qalan hissələri isə üzəri üçün, yanları üçün saxlayıram.
Ve bu üsulla altı yuxanı da hazırlayıram, pişirirəm. Keçək kremi hazırlamağa 150 gram yağı mikserlə yaxşıca qarışdırıram. Daha sonra qarışdırdıqdan sonra pişmiş kremdən qaşıq-qaşıq birdən-birə əlavə etməyin. Qaşıq-qaşıq əlavə edib çox qatı olmayan krem hazırlayıram. Birdən-birə əlavə etsəniz pişmiş kremi çürüyə bilər. Bir qaşıq əlavə edin, yağa yedizdirin. Görəsiniz ki, belə bir krem hazırlanır. Daha sonra tortu yığmağa başlayaq. İlk öncə qabın üzərinə biraz krem vururam ki, yuxa sabit qalsın. Daha sonra yuxanı əlavə edib üzərin kremləyirəm. Yenə yuxa əlavə edib üzərin kremləyib tortu yığıram. Yığdım, hazırladım. Bir xörək qaşığı üzəri üçün krem saxlayın. Üzərin bəzəmək üçün qıraqlardan qalan hissəsini əlimlə ovuram. Çünki yanlarına vuracağım. Üzəri üçün bir dolu çay qaşığı bişmiş qatlaşdırılmış südün içərisinə su əlavə edib qarışdırıram. Onu da tortun üzərinə yayıram. Siz sadəcə qıraqlarından çıxan ovuntuqla da bəzəyə bilərsiniz. Fərqli görünüş olması üçün mən bu üsulla edirəm və onu tortun üzərinə yayıram. Ovuntuqla da yanların ovuntuqla bəzəyirəm, ovuntuq vururam. Üzəri üçün saxladığım bir xörək qaşığı kremi bir sarafanın içərisinə əlavə edirəm və uç hissəsini kəsib dairəvi formada tortun üzərində gəzdirirəm. Daha sonra bir çubuğun köməkliyi ilə forma verirəm. Təxmini 3-4 saat saxladıqdan sonra süfrəyə verə bilərsiniz. Və tortumuz hazırdır. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Hələlik.